Salam hər kəsə. Bütün izləyiciləri salamlayıram. Bildiyimiz kimi hamımız evdəyik və istərdim ki, evdə olan müddətdə ruhdan düşməyək və bu çətin müddətdə, evdə olduğumuz müddətdə özümüzə qulluq göstərək, dərimizə, saçlarımıza qulluq göstərək. Bugün sizə çox gözəl bir saç maskası təqdim edəcəm. Hansı ki, sizi çox bu maska quru saçlar üçün nəzərdə tutulub. Ucları yanmış saçlar üçün, diblərində quruluq varsa, tökülmə varsa, bu maska çox gözəl təsir edəcək. Bizə lazım olacaq qatıq, bir dənə yumurtanın sarısı, duru yağ, bitki yağı, bax belə bir kistişka saç üçün, bir də qab. Və belə bir şapçıqa lazım olacaq ki, sonda maskadan sonra saçımızı bağlaya bilək. İndi isə keçirik maskanın hazırlanmasına. Deməli, qatığı əlavə edirik boş qabağa. Üzərinə yumurtanın sarısını əlavə edirik. Bir yumurtanın sarısı əlavə etdik. Və bitki yağı. İstənilən bitki yağı ola bilər, zeytun yağı ola bilər, sadəcə bitki yağı ola bilər və bitki yağını da əlavə edirik. Və hamısını qarışdırırıq. Maskamız bax belə duru alınacaq. Və maskamızı saçımıza çəkməyə başlayacağıq. Maskanı yaxşı-yaxşı qarışdırırıq. İndi isə bu qaydada çəkirik. Saçımıza çəkdik. Artıq bütün saçımızda maska var. Bax bu qaydada bütün diblərinə, saç uclarına çəkirik qəşəng-qəşəng. Və papağımızı geyinirik. Bu qaydada. Papağımızı da deyindik. Üstündən də mütləq bir papaq qiyməliyik ki, bu maska öz təsirini gözdə saxlasın və 2 saat müddətində bu maskanı saxlayırıq. Əziz dostlar, bir daha deyirəm ki, bu çox gözəl maskadır. Quru saçlar üçün çox gözəl təsiri var. Saçları çox gözəl nəmləndirir, parıldadır, quruluğu götürür. Bu maska boyalı saçlara yaramır, çünki tərkibində qatıq var. Qatıq isə rəngi soldura bilər. Ona görə bu gözəl maska adicə, yəni saçlara çox gözəl yarayır və təbii ki, saçların strukturunu bərpa edir, çox gözəl yumuşaldır. Özünüz də şahidi olacaqsınız ki, sizin quru saçlarınız necə çox gözəl nəmləndi və canlandı. Bu maskanı saxlamalıyıq biz 1 saat, 2 saat və həftədə 2 dəfə bu maskanı etsəniz, siz həqiqətən təsirini görəcəksiniz. Ona görə də heç tənbəllik etməyin, gözəl xanımlar. Evdə olduğumuz müddətcə üzümüzə, saçlarımıza qulluq. Əziz izləyicilər, gələn dəfə sizə üz maskası göstərəcəm. Bugün sizə saç maskası göstərdim. Çox faydalı, çox gözəl quru saçlar üçün nəzərdə tutulub. Dəyərli izləyicilər, kanalıma abunə olun ki, yeni-yeni videoları izləyə biləsiniz. Çox sağ olun, təşəkkür edirəm. Gələn görüşlərə dək.